Axşam xeyir ay usta. Salam, axşamınız xeyir olsun. Gözəl izləyicilərim, hər kəsin yolunu gözləyirik Beyləqan Aləmi restoranımızda. Kənd həyatı yaratmışıq Bakıda. Bu Bakıda hər yerdə deyil də, bu bilirsiniz. Fərəh uşaqlar standart hamısı bulku kimi beçələr alıb töymüşük bura. Özümüz kəsirik, yoluruq, sizlər üçün təmizləyirik. Manqallarımız işləyir, kənd həyatı. Piti sevənlər, pitinin ən yaxşısı demək olar ki, özüm də piti xoşlayanam. Neçə obyektlərə getmişəm, dostlarım obyektlərində. Elə ən yaxşı pitilə yeməklərlə bizim obyektləri, yemək istəyərik, yolu gözləyirik. Bu da zingdir, toy zingləri. Bunu da sevənləri var, indi ələngə deyirlər. Qaymaqlı fişnəli, yox, qaymaqlı göbələkli can ətimiz. Bu nədir, bu nədir, bu nədir? Çəpiş. Görsən, hər bir gün olduğu kimi çəpiş buğlaması, çəpiş soyutması, fişnəli can əti. Sənətkar da heç hazırlayır. Təndirə qoysan onu. Bəli. Bəli, o da təndirə gedir. Demək istəyirəm, yeməklərimiz çoxdur, ağzını açıb bağlayım, göstərim, hamı bilir, ehtiyac yoxdur göstərmək. Hamı bilir ki, Bakı şəhərində səs salmışıq, bütün dünya səs salmışıq yeməklərimiz və qiymətlərimiz münasibdir, onu hamı bilir. Gələnlər hamısını Allah canı sağ eləsin. Yenə də yolu gözləyirik, Allah hamı olsun, yetsin, gəlin yeyin, için, bizə sizləri umuduzda efendim.